Hərbi tərcüməsi bootcamp, yəni çəkmə düşərgəsi olan bu terminin kökü hərbiçilərin intensiv şəkildə tədris alma formatına dayanır. Bu format sayəsində hərbiçilər 3 ilə deyil, 3 aya bütün məşğələlərdən keçərək tam hazır səviyyəyə çatırlar. Bu format daha sonra Qərbdə biznes məktəblərində də istifadə olunmağa başlayır və effektiv olur. Nəhayətində bu praktika IT sahəsinə də gələrək geniş yayılmağa başlayır. IT bootcamplərdə tələbələr intensiv şəkildə proqramlaşdırmanın ən vacib və aktual tərəflərini öyrənərək qısa zamanda hazır işçi dərəcəsinə çatırlar. Tələbələr tədris zamanı real layihələr üzərində işlədikləri üçün topladıqları biliklər də lazımlı və aktual olur. 2015-ci ildə ABŞ-ın eks-prezidenti Barack Obamanın qərarı ilə IT bootcamplərin yayılması proqramına start verilir və beləliklə cəmi bir ilə, yəni 2016-cı ildə Amerikada IT bootcamplər 17.966 hazır kvalifikasiyalı kadr təmin edir. Bootcamplarda istənilən bilik dərəcəli insanlar iştirak edə bilər. Hətta IT barədə heç nə bilməsəz belə, bootcamplara qatılaraq qısa zamanda IT sahəsində bir peşəyə yiyələnə bilərsiniz. İnnovatorlar, sahibkarlar, startapçılar, öz gəlirindən narazı olan şəxslər, bir sözlə, hər kəs bootcamplara qatıla bilər. Maraqlı faktlardan biri də odur ki, ABŞ-da bootcampların 43%-ini qadınlar təşkil edir. Odur ki, bizim xanımlar da heç çəkinmədən özlərini IT sahədə sınaya bilərlər. Bəs Azərbaycanda IT bootcamp varmı? Varsa, necə qoşula bilərəm deyirsinizsə, diqqətiniz bizdə olsun. Ölkənin aparıcı IT Akademiyası böyüklər üçün Bakıda yay bootcampları təşkil edir. Bootcamp 10 həftəlik intensiv hazırlığı əhatə edir və proqramlaşdırma sistem inzibatçılığı dizayn sahələrini əhatə edir. 14-25 yaş arası hər bir şəxs sadaladığımız bu 3 istiqamətdən birini seçməklə bu videonun açıqlama qismində yerləşdirdiyimiz link vasitəsilə bootcampın proqramı vaxtı ilə tanış ola və qeydiyyatdan keçə bilər. Əgər siz tələbə, şagird və universitet məzunusunuzsa, yay həftələrini daha dolğun və maraqlı keçirmək istəyirsinizsə, bu sizin üçün əla fürsət ola bilər. Niyə bootcamp? Nömrə 1. İntensivlik və sürət. Bootcamp sizin vaxtınızı dəyərləndirir. İlləri, ayları həftələrə qısaldır və sizə yalnız ən aktual və lazımlı bilikləri öyrədir. Nömrə 2. Diqqət. İlk saniyədən siz bütünlüklə prosesə qarışırsınız və texniki insan kimi düşünməyə məcbur olduğunuz üçün fikriniz dağılmır. Nömrə 3. Komanda işi və ekspertlərlə müzakirələr. Bootcampdakı koçlar səhnə spikerləri deyillər. Onlar sahənin real iştirakçılarıdır və sizin vaxtınızı boş uğur hekayələri ilə almayacaqlar. Onlar sizinlə üzbəyüz müzakirələr aparıb, sizin inkişafınız üçün çalışacaqlar. Nömrə 4. Praktiki iş. Bootcampda boş nəzəriyyələri yer yoxdur. Yalnız real layihələr və aktual tapışırıqlar olur. Nömrə 5. Disiplin. Proqramın intensiv olması və komandaların dəstəyi sizə geri çəkilməyə imkan vermir. Əgər bu işə başlamışsınızsa, sona qədər gedəcəksiniz.